Salamlar, hamınızı xoş gördük. Uzun müddətdir ki, heç bir video çəkə bilmirdim. Çünki bu təzə gəldiyim iş yerində başım həddən artıq qarışıqdır. Amma bu yaxınlarda elə bir şey oldu ki, bu videonu çəkəsi oldum. Əslində, bilirsiniz də, mən bu videoları daha çox kanal istifadəçiləri üçün deyil də, özüm üçün çəkirəm. Nə mənada özüm üçün? Çünki yaddan çıxanda nələrsə təkrar qayıdıb baxa bilim deyə. Deməli, bizə başım qarışıq olduğunu demişdim, çox sürətli şəkildə quiz yarada biləcək bir sistem lazım idi. Yəni, belə deyək də, materialı verirsən, bu materialı birbaşa quizə çevirir və bu quizi çap variantında deyil də, birbaşa online, yəni məsələn Google Form formatında hazırlayıb verir. Ya, belə bir sistem tapmaq lazım idi. Mən bunu çox axtardım. Demək olar ki, keçən həftəm bunu düşünməyə və bu həftəmdə bunu araşdırmağa gedib. Amma axır bir yol tapa bildim və zarafat bir yana bu video ödənişli olmalıdır. Çünki həqiqətən də çox əziyyət çəkdim bunu tapana qədər. Amma necə deyirlər, bütün zəhmətimiz Azərbaycan müəlliminə ərmağan olsun, xeyirli olsun. Ümid edirəm ki, bunun qarşılığında bir reaksiyanızı görə bilərik. Deməli, ssenariyonu tam olaraq başa düşdünüz yəqin ki, bizdə situasiya nədən ibarətdir? Bizim bir materialımız var, təsəvvür edin ki, bir PDF dokumentimiz var, bir nəsə var və biz istəyirik ki, bu PDF dokumentdən quiz hazırlayaq, amma o PDF dokumenti oturub oxumağa fikrimiz yoxdur və ya, belə deyək, o quiz faylının bəndlərini və suallarını bir-bir Google forma yapışdırmağa da fikrimiz yoxdur. Biz istəyirik ki, teksti verək hər hansı bir sistemə və bu sistem bunun qarşılığı olaraq bizə hazır quizi versin. Yəni, correct answers da içində olsun, lazım olsa hint də içində olsun, comments də içində olsun, yəni everything, that's all together, belə bir şey lazımdır. Və bunu etmək üçün sizin mütləq şəkildə premium ChatGPT-niz olmalıdır. Premium ChatGPT ayda 20 dollara başa gəlir və mən bunu burada işlədirəm, çünki başqa çarə yoxdur. O qədər, belə deyək, məşğuluq ki, premium ChatGPT olmadan həyat keçinmir, yaşanılmır burada. Və premium ChatGPT-niz varsa, burada yuxarıda Explore GPT-s bölməsindən özünüzə bir bot yetişdirə bilərsiniz. Burada hazır botlar var, yetişdirilmiş, biz buna agent deyirik. Agent, Azərbaycan dilində. Mənim özümün də burada agentlərim var. 3 dənə agentim var əsas. Bu birincisi məktəb sənədləri ilə bağlı agentdir. İkincisi 7-ci sinfin kurikulumu ilə, science kurikulumu ilə bağlı yaradılmış agentdir. Axırıncı isə IB kurikulumu ilə bağlı yaradılmış agentdir. Bunları mənası yoxdur bizim üçün. Bizə önəmli olan bu Stage 7-dir. Bura gəlirik. Bunun deməli işi nədir? Bunu bir növ bir şagird kimi və ya bir kimsə kimi yetişdirirsiniz. Yəni, buna məlumat təmin edirsiniz, o da onları öyrənir. Məsələn, Configure bölməsinə girəndə burada aşağıda bunun bildiyi şeylər var. Məsələn, mən bunları vaxtı ilə buna yükləmişəm, bu artıq bunları bilir, yəni bunları öyrənib. Burada nə var? Məsələn, maraqlı olar deyə deyim sizə. Məsələn, Stage 7, burada indi bu tam görünmür. Chapter 4, Chapter 5, Chapter 3, yəni müxtəlif şeylər, bölmələr burada yerləşdirilib. Məsələn, mən əgər buna desəm ki, give me, məsələn, 10 multiple choice questions from, nəsə problem oldu burada, düzətsin, hə, multiple choice questions with, deməli, 4 options, options from chapter, məsələn, 4. Bu chapter 4-u, chapter 3-ni özü bilir, çünki bazısında var. Məsələn, bir dənə bu da başlayırıq, belə, chapter 4, bəli. İndi bu, bunu bildiyi üçün artıq multiple choice question-ı yaradır və bunu yaradarkən webdən search eləmir. Yəni, bu web bağlıdır, webdən search eləmir və bu, burada hazır şəkildə sualları verir və düzgün cavablarını da verir. İndi klassik olaraq biz bunu eynəyə bilərdik. Məsələn, biz bunu çap eləyib uşağa verə bilərdik. Sonra da o bir dənə şey var idi, scanner proqram var idi, o vaxt Azərbaycanda olun da mən onu çox işlədirdim. Evalbi. Evalbi ilə çək eləyə bilər yansıbır. Amma bu Evalbi də vaxt aparır. Yəni, uşağın hər birinin cavabını yoxlamaq lazımdır. Mən istəyirəm ki, uşaq cavabı özü yoxlaya bilsin və bu sistemlərin çoxu pulludur. Məsələn, bu burada hazırlandı. Bunu buradan bu şəkildə götürdüm. Yəni, bütün sualları və cavabları ilə bir yerdə bunu götürdüm. Ctrl-C. İndi. Burada mənim bir Word dokumentim var. Burada instruksiya var. Deməli, bunu gətirirəm.
Bu dokumenti təbii ki, sizinlə də paylaşacağım. Videonun açıqlama bölməsində olacaq. Bunu gətirirəm, yerləşdirirəm bunun düz altına. Yerləşdirdim. Ondan sonra bu step 1-ı questionlarla bir yerdə götürürəm. Bütün question, yəni 10 dənə question varsa hamısını bir yerdə götürürəm. Gətiririk bunu bura ChatGPT-nin içərisində. Təzə bir ChatGPT yaradaq. Çünki artıq bu bununla məşğuldur. Bu artıq belə deyək də şeylə, suallarla məşğuldur. Təzə birini yaradırıq və bu promptu bir növ bura yapışdırırıq. Və bu, bu sualları götürür və bir növ mənim instruksiyamı gözləyir. Məsələn, deyir ki, understood deyir, gözləyəcəm deyir. Yəni, başa düşdüyünüz qədərilə mənim təlimatımı gözləyir. Təlimatı gözləyən vaxtı mən gəlirəm Word fayla, təlimatın davamını, yəni ikinci stepi götürürəm. Bunlar, yenə deyirəm, sizdə olacaq. Bunu mən əllə bir-bir hamısını yazmışam. Və bu ikinci stepi buna yerləşdirirəm. Və burada məqsəd nədir? Məqsəd onun bu sualları bir Excel faylına çevirmək idi. Amma bu Excel fayl bizim işlədəcəyimiz sistemin tələbinə uyğun olmalıdır. Yəni, hər bir hücrədə nə yerləşəcəksə, hər bir seldə nə yerləşəcəksə bu öncədən define olunmalıdır. Yəni, sual harada olacaq, cavablar harada yerləşdiriləcək və s. İndi bu, bunu işləyir və gözləyir, yəni analyzing olur. Nəyə analiz edir? Bu sualları analiz edir yuxarıda və mənim verdiyim təlimatı analiz edir. Və nəhayət yazdı. Bunu vurdum, yükləndi fayl, açdıq faylımızı bu şəkildə və bu bizim üçün bunu yaradıb. Baxın, bu neyiniyib burada? Əslində, çox əla bir iş görür. Baxın, bunu biraz genişləndirsəm, məncə daha yaxşı görə bilərik. Bu hissəni heç olmazsa genişləndirək. Bəli. Deməli, bu neyiniyir? Sual nömrələrini burada yerləşdirir birinci kolonda. İkinci kolonda sualların özlərini yerləşdirir. Yəni, mənim şagirddən soruşmaq istədiyim o quiz sualları ki, var idi, onları yerləşdirir ikinci kolonda. Ondan sonra üçüncü kolonda cavab variantlarını yerləşdirir. Cavab variantlarını. Və bu növbəti kolonda, yəni məsələn bu iki kolon bir-birinə əlaqəlidir. Əgər bu kolondakı cavab düzdürsə, məsələn bu cavab düzdürsə, bura 1 qoyur. Əgər bu cavab düz deyilsə, bura boş qalır. Məsələn bu sualın cavabı budur. Məsələn bax belə deyim də bu sualın, belə deyək, cavabı budur. Ona görə də burada biz nə görürük? 1 görürük. Və bu cavab düz olduğu üçün, fikir verin, növbəti cavablar artıq düz deyil. Olanın qarşısında bir yoxdur. Fikir verirsinizmi? Bütün cavablar buradadır, amma olanın qarşısında bir yoxdur. Və sonda da, ən axırda da, əgər mən ona, buranı da göstərim, əgər mən ona sualla bir yerdə hər hansı bir hint, yəni kömək, ya da explanation, yəni izah, ya da məsələn sualın kateqoriyasına, hansı bölməyə aid olduğunu versəm, o bunları da burada yerləşdirəcək. Yəni mənə bunlar da verəcək. Bu nə üçün önəmlidir? Bir neçə bölmədən sual olanda bu həyatı əhəmiyyətlidir. Ya da uşağa əlavə izah vermək istəyirsinizsə, həyatı önəmi var. Və ya uşağa kömək eləmək istəyirsinizsə, bir şəkildə həyatı önəmi var o üç dənə hücrənin orada. Bu cədvəlin kapasitesi nədir? Baxın, fikir verin, answer 1, answer 2, yəni burada A, B, C bizim bu testin variantları da. D, E, F, yəni bir testin ona qədər variantı ola bilər. Yəni saytın standartı belədir deyə mən də bunu dəyişdirmədim. Və biz burada adətən, belə deyək də, məsələn, 3 variantlı testlərdirsə bunu ABC eləyirik. Yəni, mənim məsləhətim odur ki, 4 variantlı test işlədin. Yəni, bunu bir yerə qeyd eləyin. Çünki bu sistem əslində 4 variantlı testdə daha adaptable-dır. Düzdür, ABCDY də eləyə bilərsiniz və ya ABC də eləyə bilərsiniz, amma challenge yaşasanız əgər, bu zaman qayıdın ABCD, yəni 4 variantlı testlərə. Nəsə, bu şəkildə bu cədvəli yığdırdıq buna. Yəni, aydın məsələdir ki, burada 10 dənə yox, 100 dənə də sual ola bilər. Əsas məsələ sətirlərdir. Yəni, sətirdə nə gəlir? Sualın nömrəsi, sualın özü, variant, variant doğrudur, doğru deyil, variant, variant doğrudur, doğru deyil və s. Ən axırda da o sual haqqında kömək, belə deyək də, izah və s. Buna verdik, bunlar hazır. İndi nə edirik? Bu faylı bağladıq, bunun bizə işimiz yoxdur, don't save edirik. Sonra bizim burada yeni kəşfimiz var. Bu kəşfimiz Quiz Global deyilən bir saytdır. Bu sayt əfsanə bir saytdır. Bu sayt nə edir? Excel cədvəlini götürür və həmin Excel cədvəlini birbaşa düşünmədən quizə çevirir. Tatam, fantastika. Bu necə işləyir? Burada girirsiniz bura, burada create var. Əgər bekarsınızsə əllə də bir-bir yarada bilərsiniz, amma bekar deyilsinizsə birbaşa import vurursunuz. Bu arada bu buradadır, My Quizzes bölməsindədir. Import vurursunuz, importda qısa bir təlimat gəlir, takılmayın. Mən o təlimatın hamısını oxuyub, təkrar-təkrar yoxlayıb, o mənim öz təlimatımı hazırlamışam. Buna fikir verməyin. Və buradan import bölməsinə daxil olursunuz və sizin o yaxılıncı ChatGPT-dən aldığınız Excel faylınızı
Pixel SX faylınızı buradan götürürsünüz və tadam analiz gedir. Bu hissə biraz vaxt aparır. Yəni bu vaxt nəyə gedir? Sual sayına və s. Amma bitdi bizdə, success deyir və hazırdır. Fikir verin indi bura. Baxın, new quiz deyir, içində 10 dənə sual var və burada bəzi şeylər var, variantlar var. Buradan nə eləmək olar? Gəlin, bunları da bir-bir izah edeyim. İlk öncə bu sualın qarşısındakı bu işarəyə fikir verin. Əgər bu işarə qırmızıdırsa, deməli bu sual kənar istifadəçilərə görünmür. Yəni, kimsə bunun linkini alsa belə aça bilmir. Çünki siz bunu publish eləməmişsiniz. Bir növ sualı yandırıb söndürə bilərsiniz də belə. Və bu, buradan əsas başlayaq. O, önəmli idi deyə onu öncə dedim. Burada çarx işarəsini vuraraq, quizinizi dəyişdirə bilərsiniz. Məsələn, deyək ki, stage 7, chapter, misal üçün 4, quiz, 10 questions. Bu şəkildə mən adlar yazmağı sevirəm ki, baxanda bilim nə nədir. Ya da bunu, məsələn, burada yaza bilərsiniz, daha detallı izah vermək üçün bura. Kateqoriya, dediyim kimi, əgər kateqoriya annotationınız varsa, qeydiniz varsa, onu burada göstərin. Məsələn, mən science müəllimi olduğum üçün mənim bütün suallarım adın ki, science kateqoriyasına gedir. Və level olaraq da easy deyirəm, bilməyəm də suallarım easy deyə yox. Və bu şəkildə. Burada, məsələn, bu quizware bölməsi önəmlidir. Bunu buradan kopyalayırsınız, bu sizə sonra lazım olacaq, bunu götürürüz özünüzlə. Və keçdiniz, orta hissiyə. Burada quizin setupları var. İndi bunu yəqin ki, sağ düyməni vurub tərcümə edə bilirsiniz Azərbaycan dilini. Özünüz də orada baxa bilərsiniz. Bəzi şeyləri idarə edə bilirsiniz quiz haqqında. Advanced bölməsində isə zaman limiti təyin eləmək, password protection təyin eləmək və s. Burada çox option var. Yəni, möhtəşəm bir sistemdir bu. Və logo bölməsində də özünüzün logosunu yerləşdirə bilərsiniz buradan. Məsələn, mən indi qaleriyamı açıb sizə göstərmək istəmirəm, amma buradan Replace logo bölməsindən öz logonuzu da gətirib bura yerləşdirə bilirsiniz. Və bütün bunları eləyəndən sonra bir dənə sadəcə save deyirsiniz və quiziniz dəyişir. Məsələn, burada yazdı ki, məsələn, stage 7, chapter falan. İndi, məsələ nədən ibarətdir? Məsələ ondan ibarətdir ki, bu hələli işləmir. Məsələn, mən götürdüyüm belə deyək də, linki gətirdim, bura yapışdırdım və enter vurdum. Sayta keçir keçməyinə sadəcə quizi görməyəcək. Bir dənə baxaq. Orada deyir ki, mənə, bəli, well, science quiz idi, 10 dənə sualı var, 24 noyabrda hazırlayıb, Vəli Əliyev hazırlayıb və burada mənə deyir ki, baxın burada. Bir dəqiqə, bu quiz açıqdır. Niyə? Çünki bəlkə də hesab oxşarlığı var. Bir dəqiqə, mən onu başqa yerdə yoxlayayım, çünki bildiyim qədər ilə mən o işarəni vurmayanda bu açılmır. Bir dəqiqə yoxlayayım mən bunu, ola bilər ki, səhv anlamışam, mən də bugün öyrənmişəm bunu. Deyir ki, you are allowed to play this quiz because you are the quiz owner. Bəs mənim quiz owner olduğumu sən hardan bilirsən? Bu maraqlıdır. Nəysə, nədənsə mənim quiz owner olduğumu bilir. Mən bunun harda yoxluyum? Məsələn, Edge-dən yoxluyum. Edge-də heç vaxt girməmişəm. Quiz owneri olmadığım bir yer axtarım. Onu sadəcə göstərmək istəyirəm ki, qaranlıq qalmasın. You are... Bəli, you are allowed deyir. Nədənsə, bax, mənim quiz owner olduğumu bilir o dəqiqə. Bilmirəm bunu. Hə, burada özü yazır əslində. You need to publish this quiz, allow others to play. Yəni, digərlərinin görməsi üçün açmalısınız deyir onsuz da. Yəni, bu önəmli bir notdur, burada verir. Bunu publish etmək üçün də my quiz bölməsindən dəyişiklik eləməlisiniz deyir. Və mən də bunları təlimatları anlayıram. Bunların hamısını bağlayırıq. Bu bizdədir və biz burada nə etməliyik? Geriyə çıxırıq bu səhifədən. Bir dəqiqə görün, bu hansı browserdir. Biz də buradayıq. Və burada, məsələn, bu hissəni yandırmalıyam. Əgər bunu yandırdımsa, bu dəqiqə artıq o quiz hazırdır və hər kəs onu istifadə edə bilir. Bir dənə baxım, görüm necədir vəziyyət. Yenə yenilədim və artıq həmin not gəlmir. Yəni, hamı istifadə edə bilər deyə o not gəlmir. Burada play auto, bir də play manual var. Play auto deyəndə avtomatik olaraq başlayır. Sizə sualları verir. Mən random ata gedəcəm, çünki o qədər vaxt sahibi deyiləm. 5, 6, 7, 8, 9 və 10. Və bunu da cavabını verdim, yoxladı məni. 40% nəticə pis deyil, kimi müəllim üçün super nəticədir. Deməli, 40% oldu və show incorrect, burada səhv olanları göstər deyirsiniz və sizə bir-bir cavablarınızı göstərir. Və beləcə təsəvvür edin ki, yəni, belə deyək, əgər agentiniz varsa, agent yaratmışsınızsa özünüzə, agentdən sualları alıb, növbəti ChatGPT-də bunu
belə deyək də, Excel-ə konvert eləyib, bura yapışdırıb, run etmək sizin 5-6 dəqiqə vaxtınızı alır və bunun sayəsində 5-6 dəqiqə ərzində super fantastik quizlər ərsəyə gətirə bilirsiniz. Və istəsəniz, təbii ki, baxın, bayaq dediyim kimi, bura annotationlar, yəni izahlar, qeydlər, hintlər və s. də əlavə eləyib quizinizi zənginləşdirə bilərsiniz. Yəni, burada, misal üçün, answer bölməsinin altına əlavə etdiyiniz şeylər, aydın məsələdir ki, gəlir o Excel cədvəlində, axırıncı 3 sütun ki var idi, bayaq göstərdim, ora düşür. Və belə, bu bizim yeni kəşfimiz, yəni, necə deyirlər, çox vacib olduğu üçün bütün günüm bugün demək olar ki, bunu araşdırmağa sərf olunub. Ümid edirəm ki, dəyərləndirərsiniz, yəni, faydalı olar. Nəsə bir sualınız olsa aşağı yazın, mənə də maraqlıdır bu sistemi necə işlədiyi, çünki hər müəllim onu başqa tərəfdən tətbiq eləyir. Əgər nəsə bir çətinlik yaranarsa, deyin, yəni hər zaman kömək eləməyə hazıram. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarımızda görüşənə qədər deyirəm. Hələlik.